Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bakıda qadını tapança ilə qətlə yetirərək intihara cəhd edən polis əməkdaşı ölüb. Oxu24.com reportu istinadən xəbər verir ki, Yasamal rayon polis idarəsinin əməkdaşı 1995-ci il təvəllüdlü Həsən Osmanov müalicə aldığı xəstəxanada vəfat edib. Polis əməkdaşı Həsən Osmanov qısqancılıq zəminində tabel silahından atəş açaraq tanışı 1996-cı il təvəllüdlü Fatimə Hüseynovanı qətlə yetirib, özü isə intihara cəhd edib. Müğənni Şəbnəm Toğuzlu ARTV-də yayımlanan Hüseynova bacıları proqramında qonaq olub. Həyatından danışan ifaçı dedikləri ilə hər kəsi kövrədib. Bir az serik azı istinadan xəbər verir ki, Şəbnəm Toğuzlu sözü gedən verilişdə bunları söyləyib. Artıq 38 yaşım olacaq. Bugünə qədər anam bir dəfə də yuxuma girməyib tək arzum onu röyada görməkdir. Mən anamın rəhmətə getdiyini 15 yaşında öyrənmişəm. O günə qədər xalama anam bilirdim. Bir qonşumuz dedi ki, o sənin ananın bacısıdır, vəfat etmiş xalan isə öz anandır. Sonra hər şeyi dərk etdim, böyük qız idim. İndiyə kimi fikirləşmişəm ki, görəsən o məndən razıdırmı?